Hoş gördük izleyiciler. 24 dəqiqə sizinle ülkemizde dövlət dilinə münasibətdən danışacağıq ve dövlət dilini tənzimləyən qanunvericiliklə bağlı hüquqşünas nöqtə nəzərini sizə təqdim edəcəyik. Bizdən ayrılmayın. İzleyiciler, bugünkü ölçümüzün qonağı tanınmış hüquqşünas, xüsusilə media hüququ sahəsində mütəxəssis sayılan Ələsgər bəy Məmmədlidir. Ələsgər bəy, hoş gördük. Teşekkürler, hoş gördük. Ələsgər bəy, öncə bütün toplumu düşündürən, bütün toplumu nigaran eləyən, bəlkə də qəzəbləndirən bəzi faktlar barəsində, yəni ölkədə məmurların dövlət dilimizə olan münasibəti ilə bağlı sizdən sual verim. Sonra o məsələnin qanuni tərəflərini sizdən soruşmaq istəyirəm. Niyə ölkədə məmurların dövlət dilinə belə münasibəti ilə büzüləşirik? Bilirsiniz, dövlət dili sadece resmi bir sənət deyil. Bu həm də bir insanın ana dili, bir insanın özünü duyma, özünü ifadə eləmə, özünü insan olarak cəmiyyətə təqdim etmək üçün bir vasitədir. Yəni, Azərbaycanda dövlət dili deyəndə daha çox resmi qurumların müəyyən etdiyi standart kimi başa düşülməməlidir. Həm də toplumun çoxluğunun ana dili başa düşülməlidir. Bu baxımdan burada karşımıza inzivati resursları idarə edən ya da məmurların bu məsələyə münasibətində daha çox onların yetişdiyi mühitin və hansı dildə tərbiyə alıblar, hansı dildə oxuyublar, hansı dildə təhsillərini tamamlayıblar və hansı dildə bugün ailə məişət səviyyəsində münasibətdədirlər. Bu çox önəmlidir. Əgər onlar bu prosesdə ana dilindən, ana dili dediyim dövlət dilindən istifadə etmirlər, özlərinin daha doğma bildiyi digər dillərdən, xüsusən də köhnə Sovet İttifaqında olduğumuz dönəmdən qalma bir negatif ənənə var. Təəssüf ki, bir çox ailə Azərbaycan mənşəli olmasına baxmayaraq uşaqlarını rus dilli tərbiyə, rus dilli təhsilə yönəldir. Təbii ki, rus dilli təhsil və rus dilli tərbiyə nəticə itibarilə o insanların özünü ifadə etməsində ən rahat dili o rus dili halına gətirir. Belə olan halda daha sonra bunu sırf o vəzifə öhdəliyindən və ya siyasi öhdəlikdən doğaraq Azərbaycan dilini istifadə etmə məcburiyyəti ilə gerçək siması təzad təşkil edir. Gerçək siması, gerçək şəxsiyyəti doğru. Yəni, söhbət mənəvi faktordur. Onun gündəlik alışdığı, özün rahat ifadə elədiyi. Bilə konkret deyək, hansı dildə yuxu görür? Əgər o yuxusunu Azərbaycan dilində görmürsə, onu Azərbaycan dilində siz nə qədər istəsəniz ana dili kimi yanaşdıra bilməzsiniz. Gerçəkdir. Hər bir insanın ana dili onun yuxu dilidir. Və bu insanların istənilən halda öz ana dillərini, əgər Azərbaycan dili deyilsə, ifadə etdikləri zaman həmişə ona ikinci bir münasibət olacaq. Yəni, ikinci münasibət nədir? Siz bir dili, ana dili də ananızdan öyrənmişsiniz, o sizin hopublu bədəninizə, vücudunuza, mənliyinizə, mənəviyyatınıza bir də sonradan öyrəndiyiniz dillər var. Sonradan öyrəndiyiniz dillər siz əsəbləşdiyiniz zaman unuda bilirsiniz. Siz yuxu gördüyünüz zaman onları yuxuda görməzsiniz. Amma ana dili bu baxımdan beynin başqa bir kösəsində, başqa bir tərəfində yerləşirək ki, olur və ondan sonra ikinci, üçüncü dillər beynin başqa bir hissəsində. Mən praktikada yadımdadır, Türkiyədə mənim bir müəllimim vardı. Bir gün onun atası da məşhur bir profesoruydu. Bu atasının başına, beyninə qan sızmışdı. Və qan sızdığı zaman o bilincini itirmişdi tamamən, danışıq qabiliyyətin. Sonra onun müəyyən bir müdaxilədən sonra o qismən hafizəsi özünə gəldi və bərpa olundu. O bərpa olunanda onun sadəcə fransızca danışırdı. Və məlum oldu ki, onun ana dil hissəsi beynin, qanın ora sızılmaz. Amma yenə də o bir dil ki, digərini bilir, o beynin başqa bir köşəsindədir və onlar o hüceyrələr zəhərləmir. Ona görə indi bu biraz bəlkə həkimlər və tipsilər daha yaxşı danışar bu nədir. Amma mən işin daha çox sosiolojik tərəfini, insani tərəfini deyim ki, insan hansı dildə tərbiyə alır, hansı dildə cəmiyyətlə, ailə ilə, məişətlə ünsiyyət qurursa, o onun ana dilidir. Mən bir şey də əlavə etmək istəyərdim və elə dediyim kimi o bəzi məmurlar bunda lüzum görmürlər sanki və yaxud da dövlətin bununla bağlı sərt üzünü görmürlər. Mən bir şey də əlavə etmək istəyərdim. Təxminən 15 il öncə mən İranda, İran televiziyasında çalışarkən bir Azərbaycan kökənli, deməli, Bəhram Əmir Əhmədiyan adında ekspert, mənim verilişimə qonaq gəlmişdi. Verilişdən sonra bizim dilimizlə bağlı sual çıxdı ortaya. Dedi ki, verilişdə demədi, hər halda kulvarda dedi. Dedi ki, bu Moğol dilidir, vəhşi dilidir. Mən ona bir sual cavab verdim.
Dedim ki, insanın ana laylası çalınan dilə o şəkildə münasibət bəsləməz. Yəni, bugün bizim cəmiyyətimizdə də ana laylası çalınan dillə bağlı bu qədər, belə deyək, məsuliyyətsizlik, bu qədər biganəlik mən düşünmürəm. Yəni, burada siz deyən ki, mənəvi tərəflər çox qabarır. Evet. Baxın, bu məmur 20 ildir müəyyən postadır. Konkret deyək, bir neçə gün bundan öncə Müdafiə Nazirliyinin Ali Baş Qərargah rəisi Nəcməddin Sadıqov, onun prezidenti salamlamasını gördük. Xarici İşlər Naziri, Azərbaycanı beynəlxalq miqyasdə təmsil edən şəxs, ölkənin diplomatiya, baş diplomatı deyək, onun o ana dilində danışması, gerçəkdən bunlar və s. Baş nazirin. Baş nazir ümumiyyətlə, mən başa düşə bilmirəm nə demək istəyir. Bunların ana dilində danışmasından ötürü nə etmək lazımdır? Bəlkə bunun bir hüquqi tərəfi olmalıdır. Dövlət dili haqqında qanun var. Bu yaxınlarda sizin də bununla bağlı çox gözəl yanaşmanız olmuşdur ki, dövlət dili haqqında qanunun pozulmasına görə qanunun özünün müddəaları var. Nəinki inzibati xətalar məzəlləsin. Mən istəyərdim bununla bağlı bir hüquqşünas rəyləşdirək. Tamamilə əslində gəlib o mərhələyə çatırıq ki, biz inzibati qaydada bunu tənzimləyə bilərikmi və inzibati qaydada bu təsirli ola bilərmi? Dövlət dili haqqında qanunun qəbul olunan artıq 20 ilə yaxın vaxt keçir 2001-ci ildən bəri. Kifayət qədər uzun bir müddətdir və 20 il ərzində bu qanun əgər sistemli şəkildə tətbiqi həm söhbət burada hökumətin üzərinə düşən vəzifələrin icrası, həm də eyni zamanda məsuliyyətə yönəlik tələblərdən gedir. Bu olsaydı, yəqin ki, bugün bu vəziyyət biraz daha fərqli olardı. Bilirsiniz, bəzən biz səmimi olmuruq. Əgər biz sistemli şəkildə ölkədə rus dilli məktəblərin sayını artırırıqsa, xarici dilli məktəbləri açırıqsa, bunlar yaxşı şeydir, amma bunlar o icmaların özü tərəfindən gəlməli. Dövlət vəsaiti hesabına, dövlətin özünün büdcəsindən biz rus dilli məktəb saxlamamalıyıq. Doğru. Və bunlar gedir artıq. Mən həyətə düşürəm və görürəm ki, körpü uşaqların heç bir bir-birinə ana dilində danışmır. Mən yaşadığım yer uzaq deyil, yeni yasamaq. Və mən çox ciddi düşünürəm, öz gələcəyimiz haqqında düşünürəm ki, bu gənclər bu sonradan idarə etməyə gəldikdə və ya dünyanın informasiyasını aldıqda hansı dildən istifadə edib, hansı pəncərədən baxacaqlar. Bu çox önəmlidir. Siz ana diliniz, əgər rus dilidirsə, siz My Rodina deyəndə Rusiyanı nəzərdə tutursunuz. Çünki sizə onu elə öyrədirlər. Və eyni zamanda bu o deməkdir ki, informasiya axınına Rusiya üzərindən məruz qalırsınız. Yəni, Rus ictimaiyyətinin qəbul etdiyi və Rus ictimaiyyəti üçün nəzərdə tutulan informasiyanı siz qəbul edirsiniz. Beləliklə, sizin milli çıxarlarınızla, Rusiyanın milli çıxarları arasında ziddiyyət yaransa, siz Rusiyanın yanında görünəcəksiniz. Bəli. Çünki o cür qəbul edirsiniz, sizi o formalaşdırır. Dövlət dili haqqında qanunun sualınıza gələrək deyim ki, bir çox müddəası daha çox yönəlib dövlət qurumlarının öhdəlikləri ilə bağlı. Və bunun qurumlardan kənar, tutalım ki, ictimai qurumlara, mediaya, medianın bütününə deməyim, televizor, radio istisna olmaqla mediaya, internetə bunun təsir dairəsi yoxdur. Çünki biz qəbul etsək də, etməsək də, hər halda artıq 20 ildə Azərbaycan bir yol seçib özünə, Avropa Şurası üzvüdür, dünyaya dəyərlər üzərindən, bu insani dəyərlər, bəşəri dəyərləri üzərindən inteqrasiya yolunu seçib. Bu da o deməkdir ki, biz həm də Avropa İnsan Hüquqları Konvensiyasının, BMT Mülki Siyasi Hüquqlar Paktını və digər beynəlxalq sənədləri ratifikasiya edib onu ölkəmizdə qəbul etmişik. Ayrıca bizim konstitusiyamız var. Konstitusiyanın özündə yazılıb insan hüquqları baxımından beynəlxalq aktlar birbaşa hüquq qüvvədədir. Və belə olan halda nəyi nəzərdə tuturam? Biz tutalım ki, kütləvi informasiya vasitələrində dövlət dilinin məcburi qaydada tətbiqini müəyyən edə bilməliyik. Amma televiziya, radio biz tənzimləyirik dövlət olaraq, lisensiyalı fəaliyyəti burada tənzimləyə bilərik. Mənim də məhz o çıxışım onunla bağlı oldu ki, dövlət dili, əgər biz dövlət dili normalarının tətbiqini məcbur ediriksə, biz o yerə məcbur edə bilərik ki, ora biz vəsait qoyuruq. Mən. Onu biz idarə edirik. Bu dövlət büdcəsindən maliyyələşən yerlər ola bilər. Bu dövlətin idarə etdiyi, lisensiya verdiyi yerlər ola bilər. Dövlət kivi interneti idarə edə bilməz. Edə bilməz ona görə ki, bu azaddır, ifadə azadlığı baxımından qorunur. Və bura dövlət müdaxiləsi yox, dövlətin müdaxiləsizliyi önəmlidir. Dövlət mühit yaradacaq, müdaxilə etməyəcək. Azadlıq bu baxımdan önəmlidir. Elə hüququmuz var ki, ora dövlət müdaxilə etməlidir. Məsələn, mən sosial müdafiə hüququma dövlət müdaxilə etməsə, mən pensiya ala bilmərəm. Deməli, dövlət məcburən üzərimə indi maaşımdan bir miqdarı keçirmək məcburiyyəti qoyur ki, sonra mən çətin vəziyyətdə qalmayım. Burada dövlətin birbaşa müdaxilə
etmə hüququ ilə bu hüquq əmələ gəlir. İfadə azadlığı isə dövlətin geri çəkilərək mühit yaratmaqla müdaxilə etmədən yaratdığı mühitdir. Yəni burada dövlətin funksiyası girişməməkdir, kənarda durmaqdır. Girişdiyi zaman müdaxilə olacaq. Bu baxımdan dövlət dili haqqında qanunun, xüsusən bu inzibati sanksiya gətirilən norması bir mənalı olaraq indiki halda qüsurludur. Mən bundan bağlı, təəssüf ki, layihədə daha böyük qüsur vardı. Mən layihəni tənqid etdiyimdən sonra orada internet informasiya resursu çıxdı. Reklam qaldı. Reklam və kütləvi informasiya vasitələri qaldı. Reklam yenə lisenziyalı fəaliyyət qismən ola bilir. Dövlətin reklam funksiyası həyata keçirən Bakı Şəhər İcra Hakimiyyəti var. Tutalım, onun üçün tələb ola bilər. Yaxud da hansısa, deyək ki, sifarişlə formalaşan agentliklərin məhsulları ola bilər ki, bu da reklamdır, sosial yönümlü roliklər ola bilər və s. nazirliklər. Burada bu tələbi qoymaq təbiidir. Amma tutalım ki, Kanal 13 öz reklam siyasətində dadəni ayrı yox, bitişi yazıb. Dil qaydasıdır, bu da dil qaydasıdır. Buna görə bunu cərmələmək artıq bu gülünc olar. Nədən? Çünki bunun missiyası dövlət dilini qoruma, inkişaf elətdirmə deyil. Dövlət dilindən istifadə eləyir. Arzu olandır. Burada hökumət hökmən iki istiqamət izləməlidir. Qanunvericilikdə də, daha sonra onun tətbiqində də. Biri məcburi, inzibati qaydada zərri olan qurumlara yönəlmək, biri isə tövsiyə xarakterli qərarlar. Tövsiyə xarakterli nə olur? Kütləvi informasiya vasitəsində tövsiyə edirsən ki, sən öz etik qaydaların çərçivəsində dövlət dili normalarına uyğun istifadəni qoy özünün etik davranış qaydalarına. Hə, ki, öz etik davranış qaydaları necə ki, deyir ki, insan obyektiv olmalıdır, dürüst olmalıdır, doğru yazmalıdır, balanslı olmalıdır ki, bu həm də etik çərçivədir. Amma bunun hüquqi tərəfi də var. Siz balanssız olub birinə zərər versəniz, məsuliyyət daşıyırsınız. Eyni ilə dövlət dili də bunun kimi. Siz etik çərçivədə qoysanız ki, hər qurum özünün etik standartını müəyyən eləyir, onsuz da var. Yəni, bizim hər bir qurumun redaktoru var. Nə üçündür o redaktor, korrektor? Onlar dil normalarına uyğun baxmaq üçündür. Baxırlar, cümlə səhvini düzəldirlər, korrektə səhvlərini düzəldirlər. Və bu gün mən təxmin edə bilmirəm ki, hansısa qurum olsun ki, elə olduğu kimi hər şeyini birbaşa yaysın, heç bir kontrol olmadan. Normalda istər onlayn media olsun, mən özüm də bir onlayn media təsisiyyəm toplum tevənin, istərsə də çap mediası olsun, bunun hamısında redaktor fəaliyyəti var. Amma buna cərmə gətirmək artıq bu küvə birbaşa müdaxilədir. O baxımdan dövlət dili normasının qorunacaq yeri dövlət qurumlarıdır. Dövlət dili normasının tələb olunacaq tərəfləri, dövlət funksiyasını icra eləyən, icra strukturlarını icra eləyən, bələdiyyə funksiyasını icra eləyən, hansı ki bunlar hamısı dövləti təmsil edən qurumlardır. Məhkəmə, ondan sonra prokuratura, eyni zamanda Milli Məclis, yəni dövlətin bir bütünü harada varsa orada dövlət dili normasına əməl etməlidir. Nədən? Çünki dövlət dili bir mənəvi həm də öhdəlikdir. Bu bayrağın altında biz bizi birləşdirən dəyərin biri dildir. Bəli. Və bu çox önəmli bir dəyərdir. Yəni, bu olmasa, o birilərdə onsuz da olmamış kimi bir şey. Necə ki, məşhur Alman filosofu Martin Heidegger deyir ki, dil varlığın evidir. Hı. Əgər siz dediyiniz kimi, mən biraz da yəni, hüquqi tərəfindən, daha sonra mənəvi tərəfinə qayıtmaq istəyirəm, bircə ölkənin naziri və yaxud da ki, nazir müavini bu dilə saygı göstərə bilmirsə, onun varlığı deməli bu dilə bağlı deyil. Yəni, bax, mən bunu soruşmaq istəyirəm sizə ki, dövlət dili haqqında qanunda konkret olaraq dövlət orqanlarının bu dilə olan münasibəti ilə bağlı konkret sanksiya nəzərdə tutulmayıb mı? Və yaxud da ki, inzibati xətalar məcəlləsində dövlət məmurları ilə bağlı niyə bununla bağlı sanksiya nəzərdə tutulmaz? Mən öz məqaləmdə də bunu qeyd eləmişdim. Haradasa 9-12 maddə var ki, bununla bağlı öhdəliklər yaradır dilci, qurumlara, ondan sonra onun vəzifəli şəxslərinə. Və bu dilin dil haqqında qanunun tələbləridir. Bu tələblər varsa, istənilən halda tələblərin pozulması məsuliyyət yarada bilər. Yaratmalıdır əslində. Bəli. Amma təəssüf ki, bu tələblərin içində olmayan kütləvi informasiya vasitəsini biz inzibati məcəlləyə gətiririk. Amma tələblərin içində olan bilavasitə o məmurların davranışı ilə bağlı, vəzifə səlahiyyətlərində nəzarət funksiyası ilə bağlı olan o öhdəlikləri biz inzibati xətalara gətirib qoymamışıq. Qoymamış. Və mən düşünürdüm ki, bu maddə gündəmə gələndə, 533-cü maddə idi sanırımsa, inzibati xətalar məcəlləsinin, bu maddə gündəmə gələndə ilk növbədə nəzərdə tutulmalı idi ki, mən onu qeyd eləmişdim. Bu həm də öhdəlik kimdədirsə,
onun məsuliyyəti müəyyən eləsin. Axı öhdəliyi qanunvericilik qoyubdur, qurumların üzərinə qoyub. Dövlət qurumları birbaşa məsuliyyətləşirlər. Birbaşa, yəni bunu başqası da mümkün deyil. Yəni bunu dövlətin dilini qoruyacaq tərəf dövlət qurumları və dövlət məmurlarıdır. Yəni tətbiq edəcək, ona nəzarət edəcək tərəf də onlardır. Hə, cəmiyyət özü onsuz da cəmiyyətin çoxluğunun ana dili budur. Amma cəmiyyətdə fərqli dillər də var. Bəli. Məsələn, siz tutalım ki, bir Şəki ləhcəsi ilə danışmayacaqsan deyə bilməzsən. Bu bizim milli mənəvi zənginliyimizdir. Və eyni zamanda sən Qarabağ ləhcəsi ilə yox, ancaq dövlət dili olfoepiyası ilə danışacaqsan deyə bilməzsən. Doğru. Ya da Təbriz ləhcəsi ilə danışa bilməzsən, Naxçıvan ləhcəsi ilə deyə bilməzsən. Deməli, cəmiyyətdə əslində bu fərqliliklər mövcud olmalıdır. Amma dilin normasını bilavasitə onu tətbiq edən tərəf qurmalı və tətbiq etməlidir. Və? Təhsil ocaqlarında, eyni zamanda rəsmi yazışmalarda, eyni zamanda rəsmi briefinglərdə, rəsmi toplantılarda, kütləvi informasiya vasitələri ilə koordinasiya olunan pres relizlərdə və s. Yəni, dövlətin harada özünün varlığını göstərə biləcək, bu daha çox yazılı, eyni zamanda sözlü mühitdə formalaşır. Yəni, istər burada danışanlar, istər yazıb yayanlar. Və bu çərçivədə, yəni nə bilim, afişlərdə yaxud da indi müxtəlif dövlət qurumlarının adlarında yaxud onların yazdığı qanunlarda və s. Hüquqi öhdəlikdir. Hüquqi öhdəlik burada doğar. Amma bunun xaricində, məsələn, biri bir regional sayt yaradıb və orada o regionun inkişafı üçün həm də yerli ləhcəni inkişaf elətdirmək istəyir, qorumaq istəyir. Çünki bu da zənginlikdir. Doğru. Bundan bağlı da dövlətin öhdəliyi var. Siz ona necə cərimə kəsəsiniz o zaman? Yəni, siz axı istəyirsiniz ki, bu tutalım ki, dünya çox sürətlə qlavallaşır, hətta Azərbaycan dili sürüşüb çıxıb yerinə, deyərim ki, ortaq bir türkçə, İstanbul türkçəsi bugün uşaqların dilində daha çox formalaşır. Biz əgər öz fərqliyimizi qorumasaq, gedib həm də onu da itirə bilərik. Deməli, biz çalışmalıyıq ki, Azərbaycanın bölgəsəl zənginliklərini də, etnik zənginliklərini də qorumaqla yanaşı dövlət dilini inkişaf elətdirir. Bu çox incə bir ayrımdır. Siz hamısını gətirib cərmələsəniz, bu nə baş verəcək? O deməkdir ki, siz digərlərini əzib yox eləmiş olursunuz. Hər halda, Ələsgər bəy, bizim verilişimizin sonuna ardısa 5 dəqiqə vaxtımız qalıb. Suallar isə çox idi, nə artıq. Amma o qədər yanıqlı yerimizdə, o qədər ağırlı yerimizdə ki, bu dil məsələsi. Ona görə bu dillə bağlı nə qədər danışsaq, yenə də bir verilişə, bir neçə verilişə belə sığmaz. Hər halda biz bu dillə bağlı dövlət dili haqqında qanuna münasibətdə inzibati xətalar məcəlləsində sanki kilis standartlarının şahidi olduq biz inzibati xətalar məcəlləsində və ölkədə xüsusilə qanunvericilik təşəbbüsü ilə çıxış eləyən son dönəmdə qanunvericilik aktlarında daha doğrusu biz sanki operativ qərargah karantin dönəmində ölkənin inzibati xətalar məcəlləsinə alternativ bir qərarlar müəyyən edir. Digər tərəfdən polis məhkəmə statusunda çıxış edir. Mən istəyərdim bir hüquqşünas kimi verilişimizin sonunda bu məsələlərə də toxunaq ki, məsələn, bir neçə gün bundan öncə sosial şəbəkələrdə o xanəndələrə, konservatoriyanın tələbələrinə qarşı xoşa gəlməz ifadələr istifadə olunmuşdu. Buna şərəf və ləyaqət alçaldılıbsa, nəyə görə məhkəməyə müraciət olunmur? Polis çağırıb fərdi qaydada insanların təzədən şərəf və ləyaqətini alçaldı və deməli, xüsusi xəbər buraxılışlarında da onlara üzr istətdirdi. Bax, bu ölkədə hüquqi nihilizmi aparan yoldur və yaxud da artıq aparan yox, hətta Fət bəy, bu çox açıq şəkildə hüququn taptandığını göstərir və qurumlar artıq biraz belə deyim də, İkinci Dünya Müharibəsi dönəmindəki davranışlara daha çox bənziyir ki, qurumlar nə düşünürsə, fərdlər nə düşünürsə onu tətbiq etməyə çalışır, qanun yoxdur. Qanun qalır kənara. Azərbaycan Konstitusiyasının deməli, 46-cı maddəsi şərəf ləyaqəti qoruyur. Şərəf ləyaqətin qorunması fərdi məsələdir. Tutalım ki, orada 11 nəfər koronavirusla mübarizə qaydalarını pozaraq, hansısa formada gedib öncədən planlaşdırılmış bir aksiyada keçirib. Hə, indi bunu qoyuram bir tərəfə, bunlar sosial məsafə qaydasını əməl etməyib, eyni zamanda topluma verdikləri mesaj yanlış anlaşılıb, onlar tutalım polisə sayğı göstərmək istəyirdilər, amma bunu təşkil olunmuş bir halına gətirib, bunu biraz da gözdən salıblar. Bunları da qoyuram bir tərəfə, bunlara bərabər yanaşılmayıb, digər tutalım maskasında şəkil daşıyanı həbs eləyirsən, amma maskasız gəzib 15 nəfər bir yerdə, 13 nəfər bir yerdə şəkil poz verir. Və ya yemək yeyir,
Bunu da bilavasitə o dönəm eləyirik ki, orada sərt karantin dövrüdür və biz davamlı olaraq kütləvi çıxışlarımızda deyirik ki, sosial məsafə saxlayaq, maska taxaq, ondan sonra ehtiyac olmadıqca çıxmayaq. Tutalım ki, polisə sevgini ehtiyac deyil, bu zəruri ehtiyac deyil. Bəli. Sevgini sonra da göstərə bilərsən. Bu qida deyil, sağlıq deyil. Yəni biz cəmisi 3 səbəbdən icazə verir insanların küçəyə çıxmasına. Bir, yaxının dəfni, iki, öz sağlığı üçün xəstəxana və aptekə getmək, üç, öz ehtiyacları üçün qida dalınca getmək. Bunun heç birinə girmir bu. Deməli, bu fakt pozulub. Bunu qoyuram bir tərəfə, bu baş verib. Polisin burada heç bir rolu yoxdur. Polisə heç bir qanun öhdəlik verməyib ki, kiminsə şərəf ləyaqəti aşağılanırsa polis devreye girsin. Qanunvericilik deyir ki, 147 var, 148 var cinayət məcəlləsində. Hələ inzibati, üstəm, mülkünü qoyuram kənara. Tutalım, onlar hesab edirsə ki, onların reputasiyası bozulub. Onlar gedə bilərdi, kompensasiya tələb eləyə bilərdi, mülki qaydada. Yox, tutalım, bu qəsdən, nalayiq formada, kütləvi informasiya vasitəsində baş verdiyin iddia edirlərsə, o zaman xüsusi ittiham iddiası ilə getməliydilər yaşadıqları yer məhkəməsinə. Məhkəmə hələ bunu iddianı qəbul edəcək, qəbul edən görüb burada cinayət aspektin olub-olmadığını qərar verib-verməyəcək, o ayrı məsələdir. Amma bütün bunları qoyub kənara, birbaşa, bu, indi görün sizə nə eləyirəm, mən öz polisimi sizə salıram. Oğru qanunları indar alın burada. Və eyni çalışır. Zamanda dərhal polis də buna uyğun şəkildə bu qeyri-hüquqi, amma bu istəyə adekvat olaraq şəxsləri cəzalandırmaq və eyni zamanda təzədən aşağılamaq, bu dəfə də yenə şərəf ləyaqəti, dövlətin təminat verdiyi şərəf ləyaqəti polis tərəfindən aşağılanması bir mənalı hüquqi nihilizmdir və çox ciddi şəkildə dövlət qurumlarının sui-istifadə olunduğunu göstərir. Dövlət məmurlarının öz vəzifə funksiyalarından kənara çıxdığını, açdığını göstərir ki, bunlar mən demirəm, cinayət məcəlləsi deyir ki, bunlar hamısı vəzifə səlahiyyətini aşma da cinayətdir, vəzifə səlahiyyətlərindən sui-istifadə də cinayətdir, fərqi yoxdur, polis eləyibsə də, polisə göstəriş verən eləyibsə də, icra da eləyibsə də, kim eləyib-eləyib, baş verən inzibati bir pozuntuya yol vermiş hadisəni qınayan tərəf ola bilər adekvat olmayıb, daha belə deyim, şok edici ifadələrdən istifadə edib, ola bilər. Bunun da yolu yenə də məhkəmədir, polis deyil. Təşəkkürlər, Ələsgər bəy. Son dəqiqəmizə gəlib çatdıq. Mən istəyərdim ki, bu sualın da cavabını sizdən eşidəm, amma vaxtımız çox məhdud oldu, təəssüf ki. Son operativ qərargahın karantin, yeni karantin rejiminə, əslində sərtləşdirilmiş rejiminə keçəndə hədəfdə olan deməli, məslək sahiblərindən biri də jurnalistlər oldu və bundan təəssüf bağlı ki, sizin də yanaşmanız var idi. Hökumət bunda nə etmək istəyir sizcə? Biraz əvvəlki məsələdir təxminən. Qanunlar qalıb kənarda və insanlar düşündüyünü, idarə edənlər belə deyək də, ağıllarına gələni icra etməyə başlayıblar. Bizim konstitusiyamız, bizim qanunlarımız kütləvi informasiya vasitələrinin azadlığına dövlət təminatı altında olduğunu göstərir 50-ci maddə. Eyni zamanda yeganə bir istisnası fövqəldə vəziyyət, hərbi vəziyyət zamanı ancaq bunun tənzimlənə biləcəyini, məhdudlaşdırıcı biləcəyini göstərir. Yəni, tənzimləmə nə? İcra strukturu olaraq Nazirlər Kabinetinə ya da onun yanında yaranan operativ qərargaha medianı tənzimləmə yetkisini yalnız 112-ci maddə fövqəldə vəziyyət rejimi tətbiq olunduqlu zaman o da o rejim tətbiq olunanda o səlahiyyət əgər qərargaha verilibsə o eləyə bilər. İndiki halda parlament fövqəldə vəziyyət rejimi tətbiq etməyib, prezident elan etməyib, elan etsə 48 saat içində o müzakirə olunardı, müzakirə olunmayıb, yəni belə bir rejim yoxdur. Bu halda bugün medianın SMS-dən çıxması, yaxud da kiminsə qeydiyyatdan keçmə məcburiyyəti gətirilməsi, ümumiyyətlə, kütləvi informasiya vasitələri azadlığına hər hansı toxunan məhdudiyyət qanunsuzdur və ciddi şəkildə ifadə azadlığını zədələyir. Təşəkkürlər, Rəsgər bəy. Əziz izləyicilər, bir dənə zəncinə çatdırıram ki, bugünkü verilişimizin qonağı hüquqşünas Ələsgər Məmmədli idi. Sağ olun, sağ ola qalın.